Salavulun kurban yine geçir. Onun üstünde ahırı beni içten kovacaklar. İmad bak canım, bir dakika bile. Al bana! Aşağı çekin. Her çekin bilet zat yok. Yoktu bilet zat, her çekin bilet. İmadullah, feyre iki saatte gezişir, kimi gözleyirik? Teyyara sen hiç tramvay zatı gelen kim geçsin? Koy cübbe. Ha? Sağ ol. Bir tane bilet verirsen. Kovacağı teyyara olmaz. Üç tane düzelt de ne olur he? Olmaz. Antisanitariye de olmaz. İbadullah, bir tane bilet vermeli, İbadullah. Ne ya? Sen görmezsin, şu parçalarından dur diyem ben. Ben bedbaht, şimdi nece bilet satın? İbadullah, yine ezi bitirmişsen ha. Niye uç bunu ha? Ay İbadullah, el ele bir çiçe, sen de ben kimi yerde kalayım, yaksın. Sen de deme oğlu ver ama da. Yerden bezmişsin mi ya? Ay yoldaş Neçerlik, insafın olsun. Beni buraya ezamiyete gönderirler. Benden hakkı hesap isteyecekler. Bir bilet ver, cehennem olur. Cehennem olsun senin kohmakla be! İbadullah! Taşım düşsün başımıza. Bana yol verin, yol verin zahmet olsun. Kaşırın bir de kız, olur. Kışkırın, ne kışkırsana kız? Eğer bu dözmeyi çaktırmazsa beni imtihanla bırak. İbadullah, bakın yola sağ geçsin. Ya bu imtihan diye. Ansız da kesileceksin. İnsin en insan, kaşan kız. Граждане пассажиры. Сакит, сакит. Регистрация билетов на рейс А-13 прекращается. Алло. Сафар Али. Хайчан. Если сейчас ты отойдешь от служебной будки, то клянусь своим ребенком, что всю жизнь будешь ездить только автобусом. И не бачать что? Dayday, düzeldi. Heh, uça bilərik daha. Hava da yaxşıdır. Sen 5-6'dan... Heç bir dənə də bilet satmamışım. Tək uçacaqsın. Ha, hələ məni, gel işindən məşğul ol. Gəldi, sənə təzələ görək. Biraz tələsin, zirək olun. Onlar da bir dəri bir sümüydü ki. Ha, qaldı da ki. Yoldaş Neçenlik, ay yoldaş Neçenlik, biz de bir adamız ha. O yazığın üç cücesini götürmez ama koyunları doldurursan. Tez ele. Bura bak, sen Yaman demagog adamısın. Ne demagog? Demagog kadim Yunan sözü, demos sözünden götürmez. Dünyadan haberin yoktu aklıma gelen dalışı. Gelin, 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 tez olun. Ne değil, seni senden kurtardık da. Koyunlar gelir, biz kalmak yerde. Tez ol, sen geç, geç görüm de. Bura bak Sefer Ali, koyun var sergiye gönderirler. Koyun da var, burada kalır, yerde. Tez ol, sen keş, yubanma, tez elə, tez, tez görüm, tez! Adil, gələndə bir dənə saroçka al gəti, Britalinni! Alə, İbadullah! Tez razmərini dün, qutar! Yaldır gel de. Doğru bana. Gel. Yaxşı, yaxşı. Ay yoldaş, bir diyen adamlar düşsün de. Sonra da deyirler ki demagoğluk eliyorsan. Buyurun. Hoş gelmişsiniz. Çok sağ ol. Sen şu anda siz atsın be ya. Evet.
akıllığım su. Yavaş, yavaş, yavaş. Tez ol, kömeyle. Yavaş da yavaş. Yaxşı zırzıbırızı yığdınız, daha sürüşün gelin. Tez içeri. Tez olun. Atan ne vakit gelecek? Sabah yok, biri gün. Açın açın, belli olacak. Ahı, neyi? Bilirsen, nenemin de senden yaman hoşu gelir. Bilirim. Yaş, Mustafa, ben geldim. Zümrüt! Nedir? Zümrüt, bilirsin bir de nenem ne dedi? Yok, bilmiyorum. Deyir ki böyle işi uzatmazlar, gidin zaksa. Zaksa? Ne danışırsan, hele indi. Yatmıştı. Bu ne bir fasonlar ha? Ben sen emelli başlardan bilirim. Elden düştük. He, makintör, zarafatından kalmırsan. Ama beni eşek gibi işlenirsin. Getir görün. Yaxşı. Her fel koyun oğlu koyun. Dayan, ışığı yandırayım. Göz gözü görür. Dayan. Ala gören diğerine, biri bu çırak azdırına, biri bu Mustafa Hanım'a aşağıdı. Salam. Ala, Mustafa, sen için koşuplar ha? Hayır gide. Gören diğerine, biri bu metallı hayır. Gülmedim seni, gel gel. Ne oldu bana? Yakşı diyen, hiç ayıbı yok. Hele, Mustafa. Benim metallımda tarşın yoktu. Mustafa, bir sveçaları da yokla. Salam, Makindo. Salam Melikim. Salam Melikim, Kırlan Bey. Kanacağın olsun be, ne olup be. Bu da sen ölesen. Nedir yine? He? Et fraşkisi değil. Yok, svej galantriya, importni. Galantriya? Haa, importni alem. Kapustrandı. Oho, Fransızki. Hani bakın, arsuru var. Başka şey, bir de gideyim. Hadi onu rettele kalsın. Bu sağ. Alergiyem var. Bu sağ. Be. Buyur kurban dayı. Bu ne duvaryondu? Yok, pierdier. Ne? Perdiye? Evet. Kapsıran da. Fransız ki. Neçiye diyor? 45 maat. Neçiye? 35 maat. Nece? 25 maat. 25 bana? Ua! Neyinim kurban da 25'e veriblerdi. Bu da 25, bu da. Ben neyinim kurban dayı, bana da böyle veriblerdi. Bir daha kırmızı onlu. Yok kurban bayi, beni hele salma. Abi kohumlu olmadı. Kaş edilen iş adamıyam, gedim işim gücüm var. Adamız kohum değil. Beni hele salma kurban bayi. Hadi oyanadır yarım, hele salma, seni kim adam hele salarlar. Laptozunu da çıkartarlar. Niçin defa sana demişim, kırda kumuş alıvereleme. Demişem, dememişem. Demişem. Ahırda sen ölesin, senin üstüne bizi dolaştıracaklar. Yok.
bütün qohumları məmizi tutturacaqsan. Oğlumun canı üçün axırıncı resti. Ya uşi zəvizəl. Zəvizəl, zəvizəl. 15 manat ataram yuxarıdan. Nə? 15 manat? Hə, bəsindir. Dayı, sən anamın qəbri heç olmasa 5 artır da. Yazıq bacım. Elə sənin üzündən öldü. Olmaz. Görən deyir nədir bu? Kərə qazdır nədir bu? Çox əlləşmə, onsuz da metallama. Gəlin, gəlin. Yavaş əyəm, yıxılar. Gəl içəri. Nədir bilirsən burada? Salam əleyküm, bacı. Əleykəs salam sizə kim lazımdır? Subaylar üçün olsun. Deyin görək. Zəhmət olmasaydı bacım. Qurban kişinin evi burada hansıdır? Qurban kişinin evi? Bəli. O da üçüncü mərtəbədə. Sizə deyirəm ki, burada olurlar da. Gəlin, gəlin dalınca. Bağla bunu. Deməli deyilənlər düzmüş. İşə baxın. Deyirlər Zümrütün uşaqlıqdan göbək kəsməsi var. İnanmır. Üç gün, üç gecə toy eləyirlər. Aləmi tökürlər ora. Nə bilim, bu qız toyudur, bu oğlan toyudur. Elə deyir oğlum. Sizinlə razıyam. Mən razı deyiləm. Ağlama qızım, ağlama. Atan eşidər. Nə bilirsən, bəlkə yaxşı oğlandı. Ayıbdır, gözünün yaşını sil. Mən başa düşürəm. Amma siz də başa düşün də. Necə olsa dost var, düşman var. Buyurun, çayınız. Belə yaramaz axı. Camağı necə biz deyilə də. Mən burada siyahı tutmuşam, arvadla bir yerdə. Çox balaca siyahıdır. Qurban müəllim, biz sizinlə razı. Buyurun. Oldu Qurban müəllim. Mahmud müəllimə elə belə də çatdırarıq. Necə demişsiniz ha, elə də olacaq. Amma siz də Qurban müəllim. Siz nə danışırsınız bay? Mənim gözümün ağ qarası bircə qızım var. Mən onun yolunda neyinki malımdan, canımdan da keçməyə hazıram. Arxayın ola bilərsiniz bu barədə. Elə deyil. Allah sizin canınızı sağ eləsin. Mübarək. Xoşbəxt olasan, Zümrüt. Təbrik. Sağ olasın. Təbrik eləyirəm. Zümrüt ərə gedir. Verin kömək eləyin. Leylam, student sənələ, hə? Hə? Bəli. Oxu, oxu. Oxu olarsa profesor Azaddan. Heyf dör, lan səni. Adamı örmət eləyirlər, hə? Necədir sən üçün, hə? Əla. Darara didara danada didara. Oxuyub nə oldu sən, qədəş? Tarixçi olacaq. Tarixçi. Oxu, oxu. Bilirsən, mən öləm. Əsas odur ki, kişi necə deyərlər, gerək daşdan pul çıxarsın. Sən öl, canım üçün. Bir də bu yolla yeyirəm. Atam da yanımda. Ha? Diyan, diyan, diyan. Tarix budur, student qədəş. Sağ ol, Mustafa. Axı, mən onu tanımıram. Heç üzünü də görməmişəm oğlanın. Bəs niyə qovmadın onları? Axı, niyə? Thank you.
Heç eybi yox. Mən bilərəm nə inərəm. Nə var lan? Düt, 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 görürəm də, düt, düt. Başımı keçər elədi nə? Oğlu be! Aaa! Buna geldin mi Ram? Gelirem de! Salam Yezne! Hoş gelmişsin. Özün için düzeldirsen İnşallah hamımızın yeri oradadır. Yaxşı, yaxşı, bəl bəl danışma. Xeyir söyləməzə dedilər, xeyir söylə. Dedim, bəlkə getdim, qayıtmadım. Mən ki sizi belə görürəm, qorxuram axırda məni burdan didərgin salasız. Niyə? Dünən yenə o baloğlan rəhmətliyin qonumları gəlmişdilər. Nə deyirdilər? Əşi, bir IQ salmışdılar. Niyə? Kişilərin haqqı var da. Balam rəhmətliyin 40-ına 3 gün qalıb. Məclislərin ətlərini ələ çatdırmamışım. Yaxşı, yaxşı, sən də şişirtmə görə. Mən cavab verirəm, sənə nə var ki? Bu düdüklər ardadır. Cəhənnəmdə. O de, gəlirlər. Yıx saraya. Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlum Makindoji. Nə qədər bu Makindoji demək olar, ay oğul, bu xırda xuruş alverdən əl çək. Nə görmüşsən bu xırda xuruş cırcındır da, naski, naski dirjatil. Nə bilim, qalıstuq, qalıstuq dirjatil, ada nəyvə lazımdır axı. Hə, qıstaçı, qalıstuq dediyim, yadıma qalıstuq düşdü. Bu hərif, hələ asmelilsə mənim özümə bu günləri, fransuz ki qalıstuğun yerinə ərəbs ki qalıstuq itəliyim. Mənə ha, bu. Mən ölüm, məni nervudan gizgülümə çıxdı, gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki. Akajvıtsa bu heç ərəbs ki də deyil. Nə bilim, nə zibilis kidir. Belələrinə nad vermək olar. Qrabitel, tüfeyli. Amma heç bir vicdansız, alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın görü üçün fransuz qiydi. Yalansa fransuz ki ilan vursun dilindən. Qurban əmi düz deyir. Kollektivin qeydinə qalmaq lazımdır. Sən qəllətiv elə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Sən öz dərdimə qal, bildin? Hələ mən səninlə sonra danışacaqam. Yoldaşlar, keçirik öbürü məsələyə. Nə üçün? Nə üçün? Vajni məsələyə. Başa düşdünüz? Məni narahat eləyən odur ki, bizim bu saat işimizin razgar vaxtıdır. Rəhmətliklər yığın məni boğaza. Kimlər? Hələ rəhmətliklər deyəndə bu rəhmətliklərin qovum ağrəbəsini müştərilərimizi deyirəm. Ağabalanın üçü, Allah rəhmət eləsin. Həmdullanın 40-ı, Allah rəhmət eləsin. Bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah ona da rəhmət eləsin. Kişi ölməyib hələ. Böyük oğlunun kişi toyun deyirəm. Allah mübarək eləsin. Mübarək olsun. Çox sağ olun, çox sağ olun. Cəmaat şirpələn saxlayır. Bu nə də? Gətlər bunu yetim yesin, yesin. Atamın yadigarıdır, axı. Məsələ burasındadır ki, yoldaşlar, bu saat bizə Sroçnin maşın lazımdır. Amma paşa, vurun maşını sındırın. Əmi, ətaz etdi mənim günahım yoxdur. Bax, mən düz yolla geyirəm. Mən hardan biləydim ki, o lükun ağzı açıqdır.
Eğer ben Uluk'u görmüşemse ya, beni onun içinde bastırsınlar. Tutalım senin özü bastırmak istedik. Ve senin o meydanı aparmak için transfer lazım olmayacak. Seni neyle bastıracak? Sizin interesi üzeliydim de. İnteres ne bizim obş işimizden başka mene interes ne hiç olabilmez onu bir defeli sırk edin takım kulağınıza. Takşto bize maşın lazımdır. Hardan tapırsız tapın. Bildiniz? Kaldık paşanın meselesine. Kvartalini gelirden lişit olunsun. Toza, kaldırın elbizi. Yedine klasını. Yavaş yavaş, ver bırak. Горячие пирожки! Пирожки горячие! Sigaretin var. Var. Alsın lan. Kent. Ver gel. Горячие пирожки! Bir şey var. Aha. Пирожки горячие! Здравствуйте. Свежие? Нет, у нас... Арабский. Болгарский. А, французский. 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 Завтра получим. Ладно. Переходите завтра. Хорошо? Хорошо. Пирожки горячие! Salam Makintosh. Ah, hoş geldin. Al verir mi seni? Ela, dolanırız bir ter. Şirin alçadı. Ne şey verirler bunu? Bir manata. Bir manata soyun şunlar. İslam değil mal gelin. Mal gelin? Ha. Doğrudan. Diyan gör bana. Mal gelin. Diyan, al. Mal gelin. Mustafa. Belki bir beş dakika benim yerimde diyanasan. Ben gidim un vermeye teze mal gelir. Onu alım kaydıram. Darıkma ya. Beş dakika o yana, beş dakika bir yana. Yakşı. Ana, bana bak. Yatma ya. Ayık ol. Yatma. Yakşı. Elek gördün darıkırsan, kışkırarsan ki. Sveji pirashki. Bildin? Salam. Teze neyin var? Hı? Galstuk'un var. Ne galstuk? Bir oraya bak görek be. Hiç özü bilmiyor. İçeri. Üç manat. İki tane ver bana. Üç manat? Al. Üç tane de ver bana. Salam Meleşim yoldaş Zeynal'a. Salam. Kelenter yanıma gel. Oldu. Bir de zvanili. Bir de. Нет. Bir daha bağışlıysın. Bilirsiniz yoldaş Zeynal'a, gecemiz yok, gündüzümüz yok. Ahı böyle olmaz ahı. Bir tane sınıf Salha Zaporoz evimin yanından geçende evimin divarlar titresir. Ahı böyle olmaz yoldaş Zeynal'a. Hayş edirem. Hele ben utanırım size demeye. Hele utanırım çoksun diye bilmirem. Dinendi yoldaşlardan kimse arağı içeyim, boş butulkan getirip atın benim evimin damına. Evde de lan bu çıkı zamkan eliyim. Ahı kaydası böyle değil mi? Hatırlıyor ya. Hele ben tez iki demirem, yoldaş Zeynalo, tez iki, tez iki. Arvadındı o. Hayır canım, ne arvadın? İtti, tanış itti, konuşun itidi. İt? Belli it. İtin bu işe ne dahlı var? Dahlı var, dahlı var yoldaş Zeynalo. Bağışlayayım, utanırım size de demeye. Hemen o komşunun iti divarı o tarafında. Ayağını balaca kaldırıp... Ayağı salaşa ayıbı değil. O meseleni eleyende, divarın bu tarafında benim evim nem olur?
Bəli, bəli. Evdə də bilirsiniz də, arvad var, uşaq var. Arvadın özü də allergiyadır, xəstədir. Həmin iyi burnuna dəyən kimi arvad səfir bir təhər olur. Onda biz elə üçün avşəsini bir tuvalet işdirərik. Çeşki unitazad qoyarıq. Yox, zəhmət çəkmək, o ki lazım deyil. Xeyr, xeyr, sizə deyən yoxdur ki tuvalet için. Elə bircə mənim evimi təmir edin, qutarsın geçsin. Təmir? Bəli. Deyəsən, sən ağlı bitirmişsən axı. Mənə bax, başıma papaq qoyursan. Bəli, qoyuram. Hərdən şilafa da qoyuram. Başımın razmeri də 59-dur. 59. Başımın razmerini demirəm. Deyirəm, yəni bir qiryatın var sənin, o papaqdan danışıram. Ada bir küçüydü, səni gecə eləyib, sən də gəlib düşmüşsən Jekin üstünə. Yoldaş Zeynalov, bu nə söhbətdir? Xahiş edirəm, sözlərinizə diqqət yetirin. Mənim namusum da var, qeyriyyətim də var. Bəli, bəli, bəli. Hə? Namusum var, qeyriyyətim var. İki dənə dini su tutarmışam. Neyniyim, gəl min boynuma. Saxla da, iki dənə su bitirmişəm. İstəyirsən, lan dördün bitir. Fondumda pul yoxdur, evi remont eləyə bilməyəcəm. Çıx bayra, get başını doktora göstər. Tuzu gibi elə gəldi. Nə bilim, tuzu gibi elə getdi. Doktora niyə göstərəm yoldaş, sizin alo. Xahiş edirəm artıq dərəcədə, heç olmasa evimin bir divarını təmir eləyin. Yoxdur. Onda mən sizdən şikayət edəcəm. Ged ara, sizdən şikayət edəcəm. Bax, mən edəcəm, görəs. Onsuz evimi sökürlər bir iki ilə sənə kvartirə verəcəklər. Alo, onu eşitmişəm yoldaş Zeynalo, çoxdan eşitmişəm alacağam. Nəyə, eyb yoxdur. Vaxt uzatmaq istəyirəm. Düzələr. Heç olmasa xahiş edirəm. O tez əncam eləyəsiniz. Əncam eləyəsiniz. Eləyər, eyb yox. Çağırıram onu oturub kabinetə söhbət eləyərik. Çox sağ olun. Kimi? İti çağırırsınız? Hə də, iti. Tezik itdi. İti də? Tezik. Ala məni sən lap gic eləmişsən. Tezkin Xozeyi ilə danışacağam. Yeri get də. Aşı qoy ikimizi görək də. Yaxşı, yaxşı, yeri. Əşi, yeri. Tezki xahiş edirəm. Da yeri get də. Pay otundan. Sən öləsən bu lafı. Tezik! Bəli, yoldaş Zeynalov. Ada, səninlə də öyləm. Mənlə də öyləsiniz, yoldaş Zeynalov. Ada, yer gel, səninlə də öyləm. Kalantar! Haçot, nə oldu ki? Salam. Olar. Gəl, görək. Mənimki şəxsi məsələdir. Eşidirəm. Gəlin, kişi kimi açıq danışaq. Mən evlənmək istəyirəm. Ada, bu nədir, ada? Sən öləsən bugün dəlixanaya düşmüşsən. Biri itdən danışır, biri evlənmək istəyir. Ayo, evlənmək istəyirsən, əcəb edirsən, gel Zaksa da. Mən burada priçom, bura Jekdir. Zaksa getməmişdən əvvəl istədim bir sizinlə danışaq. Mənə bax, qonşu. Mən ölüm başım ağrıyır. Sən nə lazım dedin, mən də eşitdim. Ged oğlum, ged. Həyətdə görüşərik, danışarıq. Başım ağrı, ged, ged. Sən maşındır. Ha? Ha? Deməli deyirsən, evlənmək istəyirsən? Ay, xətəkar. Ala əcəb eləyirsən, cavan oğlansan da. Evlən də, sən indi evlənməsən, biz ha vaxt evlənəcəksən. Otur oğlum, otur, otur. Əcəb eləyirsən, evlən. Deməli, məsləhətə gəlmişsən. Ha, qızın adı nədir bəs? Zümrüt. Zümrüt, əla addır. Neçə tondur? Neçə tondur? Yox. Deyirəm, yəni, Fatima köktür, arıqdır. O barədə soruşurlar. Yox, adı Fatima deyil ki, qurban əmi. Onun adı Zümrüddür. Hə, nə olur, Zümrüd laf əla, yaxşı addır. Mən elə... Zümrüd? Nə Zümrüd adı? Dən deyəm. Mənim qızım Zümrüd. İstənməyin, qurban dayı. İndi bir işli olub da, sizin yaşda istənmək olmaz. Şəkəriniz artar. Mənim şəkərim normal. Yoldaş Zeynalo, bağışlayın, üzr istəyirəm. Bağışlayın da, üzr istəyirəm, vaxt uzaldım. Bağışlayın, çox sağ olun, sağ olun, üzr istəyirəm. Bağışlayın da, yoldaş Zeynalo, o tezik yadınızdan çıxmaz, sən mənim canım. Ada, sən nə həyatsın? Bəli, düzdür, sağ olun. Ada, deyil qutardı da. Bağışlayın da, sağ olun, bağışlayın. Axşara! Biz bir-birimizi sevirik.
Oğlum, sevirsən, sev. Mən etiraz eləmirəm. Sevgi azaddır. Elə bilmə ki, ya, mən başa düşmürəm sevgi nədir. Mən hər şeyi yaxşı başa düşürəm. Bilirsən, oğlum, mən qızımı kim olsa ərə verərəm. Ha, Süleysər, Çerçeni müəllimi, Zavmaq, şofer, daşı kandidat nauk. Ha, liş bu qızım xoşbaxt olsun. Bəs deyirlər ki, siz onu güclə başqasına ərə vermək istəyirsiniz. Mən? Güclə? Onu səndən başqa deyən qəllət eləyir. Sən nə danışırsan? İndi güclə qız ərə vermək olar. Hansı zamanada yaşayırıq? İndi kosmos əsridir. Bildin, televizor, svitnoy, xakey, futbol, raketa. Sən nə danışırsan? Lap düz deyirsiniz. Elə də, əlbəttə. Ha, mən də onu deyirəm də, evlənmək istəyirsən, evlən sözüm yox. Amma bu işdə tələsmək olmaz. Biraz fikirləşmək lazımdır. Yox, tələsmirəm, qurban dayı. İstədim elə, belə bir söhbət eləyək. Ay, sağ ol. Mənim də elə əvvəldən səndən xoşum gəlir. Mən elə hər yerdə demişəm ki, sən belə delavay olansan. Delavay dedim, qıstatı yadıma bilirsən nə düşdü? Biz biraz mal almışıq. Aeroportdadır, bizə bir maşın lazımdır. Elə yolun üstüdür də, sən arxayın ola. Paşa özü yükləyəcək, özü boşaldacaq. Burası sən maşınla gedəcəksən, gələcəksən. Razsan? Əlbəttə razıyam. Ay, sağ ol, mən elə belə də bilirdim də. Burada dür deyən görüm, naxladnoyu verim sənə. Aha, verərsən paşaya. Saat 4-də paşa səni aeroportda gözləyəcək. Gecikmə ha. Yox, gecikmərəm. Eşidirəm. Zeynalovanı. Bu dəqiqə. Zümrüd, atan aşağıda gözləyir səni. Atam? Hə. Xeyir ola. Heç qızım boş şeydir, bir balaca qanqaralıqdır. Mamaya bir şey olur? Hə, yoğallı eləməsin qızım, mamaya nə olacaq? Prosta Şəmsi dayın can verir. Kim? Şəmsi dayını deyirəm də, yazıq ölür. Elə bugün sabahlıqdır. Kim deyir o? Gedik. Sən mənə inan, mən bilirəm nə deyirəm. Gecişə bilərik, sonrası yaxşı düşməz. Axı, tez elə, tez, tez. Mama papaltar qoyub sən, tez elə, tez, tez. İşdən icazə almam. Şey almışam, mən icazə almışam, tez elə, tez görüm. Mən ölürdü, bu gün bu kökdə durub ağa, indi nə deyəsən buna, ha? Vay, vay. Buy, qurban. Ara, sənə mənim canım qurban. Dayan görüm, ada yekəşçisən sənə da. Valla sənin ağlın çaşıb, dəli olmuşsan. Və sən xəstə deyilsən. Adı 39-9 dünən yoxlamadım temperaturovu. Elə şey olar. Hə, dinən. Görürsən qızım, bu nəyiniz? Özüm yalanla vurginə xəstəliyə. Nə danışırsan? Mənə belə lazımdır. Qızın nişanlı sifəri gələcək qız 3-4 gün sənin yanında qalmalıdır. Başa düşdün? Tez elə, tez elə. Qızım! Tez elə qızım! Belə hə? Özüm elə, sağ ol. Mən ki, mənə pisliyə eləmişəm. Açın, nə olur, mən nə qələt eləmişdim ki, Allah dağla mənim başıma boyun açdı. Nə olur baxıyım? Mən ölüm, mən bir adamı toğla daş atmışam. Bir adamın pişiyinə brız demişəm. Bəs onda Allah dağla mənim başıma niyə boyun açdı? Danış görək, nə olur baxıyım? Deyiləsi dərtli ora kişilər, danışılası dərtli ora evim yıxıldı. Qurban dayı, qurban dayı. Fəlakət üzvərim, qurban dayı. Fəlakət üzvərim, qurban dayı, fəlakət. Nə olur, baylo, xəbər. Nefçin üzvərim. Nefçin odan günü var ki, lotoku apardılar.
Birisi ya. Ah, insana qarından başqa baş da gərəkdir, amma dolu baş, qalava. Qalava məndə nə qədər istəsən qurban bəy, anamın qəlbini üçün günah məndə deyil. Bütün günahlar Mustafadadır. Xata oldu dedim ki, bu latokdan iki dəqiqə müğayət ol. Hansı Mustafa? Qonşumuz Mustafa. Nə olar? Borclu borcunun sağlığını istəyər. Mən onun əyri ayaqlarından raqatqa düzəltməsəm, heç atamın oğlu deyiləm. Olmadı ki, danışdıq da. Sakit. Mustafa'nın adını çəkmə, bildin? Hı. Alo, bəli, qurbandu. Ha, yox, İspalkomun izdası başlayayım, mən zala gezikirəm. Ha, yox canım, sən nə danışırsan? Dinəm paşa durar, paşa durar, Dülə, Dülə, dinəm paşa durar, Dülə, dinəm paşa durar. Bəli, bəli. A, sənəm durar, dinəm paşa durar. Gəldi, Dülə, dinəm paşa durar, Dülə, dinəm paşa durar, paşa durar, Dülə çıkar. Toyun, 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 toyun. Vay, vay, vay! Kim bu herif ya? Şalvar mı ilişkin? Yalan, yalan! Bana elbet kön bakın. Ne var lan? Sakit! Ne tər adamlarsınız sala? Ha, oynamağa gəlmisiniz bura? Görürsən mənə. Nə dedim ala mən? Diyan deyirəm. Döyləsən ha. Bəs atamın yadigarıdır. Toyuqsan gir hinüvədə. Görürsən mən bəyə? Kəsir oturun. Keç oyana. Oturmuşam da. Otur. Ağrıdın axı. Lan! Bu da plan. Buyur şef. Bu bura. Bu kaldı. Demeli beylem, iki nömrəli pozisiyada benim kürekənim şoför Mustafa bizi gözleyecek. Demeli düz 16.00'da başlanır sistem stikovka. Paşa ile Mustafa aeroportta görüşürler. Aha. Əmi, belki benim yerime başka adam birleşe. Niye? Ağrıdır axı. Qurban olum əmi, ben proizvostunu travma almışam axı. Ala. Ana var ey. Ala. Ged özü ver, ben 21'im tar değil. Yok əmi, ben... Çinin farkları var, tardı da. Yaxşı ne deyirəm axı. Demeli belə. Aha. Bir saatin ərzində qoyunlar refrijatorla qəbirsanlığa girməlidir. Gecikmək olmaz. Hə? Niyə? Necə ya, niyə? 5-dən 6-ya qədər qəbirsanlıqda çaspikdir. Hə. Səncə bu basa-basda qoyun boşaltmaq ola? Əlbəttə olma. Ay sağ ol, hay küçməmiş girin qəbirsanlığa da. Hürşüd! Ay Hürşüd! Hürşüd! Sen ki, keç qov, yok ki oğlan, ha olmadı ki, keç qabağa, qorxma, sen git, geri, sen geri, geri alın, geri, geri, salam Əlbala dadaş. Əleyküm salam Mürşüd, ne oldu bəs? Ne olacak? Günü sabah düzəlir. Bəs qurban ki yani? Qurban iclasdadır. Yox, jəkdədir, vicdanım haqqı. Mən ona deyirəm ki, insaf da yaxşı şeydir də. Sabah axırıncı sırok, tür. Getdilər. Hə, getdilər. Ama yaman tər töktüm ha. Yaxşı, eybi yoxdur. Birinci dəfə deyil ki. Yaxşı, düzəldərik də. Sabaha can düzələr. Düzələr. Deməli belə. Bu işə gecikmək də olmaz. Tələsmək də. Bir balaca oyan bir anlıq böyük katastrof ola bilər. Finansvi katastrof. Başa düşdünüz? Bəli. Dəqiqlik lazımdır. Sadəcə düzəldim. Sağ ol, sağ ol. Mən ki ilə. Thank you.
Mustafa! Ver gel su! Sen biraz tez elə, qazı artır da, tıspağı kimi sürünürük, gecikə bilər ya. Sən oğlum, xəstəsən, gəl deyirsən yavaş sür, gəl deyirsən tez elə. Hara tələsirsən? Bəs qrafik. Nə qrafik? Qrafik, hə? Nədir o, deyirəm pionerlər gözləyir, bizə tez ol bir az. Gör, bir saat neçədir, çatmarıq, tələs. Qalxma, çatarıq. Geç, say, çatdıq abi. Ana sen ne inirsen ana? Benzin kusarı. Ne canı benzin kusarı bana? Aklın başında dur, sen ne inirsen? Siysen yarı yolda bir yana uşaklar az kalsın. Oy da! Baktık. Of. Hadi yine ne olur ha? Bir saat geldim diyem. Arayacağım bir saat geldim. Sen dön ha. Mustafa, hadi gel sen. Ay, ay, bağışlayın, bağışlayın. Salam, bir dakika baktınız alma olar. Zümrüt Zeynalova gelende diyersiniz ki Mustafa dedi ki işler düzelir. Yaxşı? Yaxşı, diyerim. Bilmedim vallahi. Siz kimsiniz? Bağışlayın. Ha, ne? Hoş. Günah bizde olmadı. Yavaş. İt şaştırdı bizi. İt? Ahı bu... İt özü girdi başının altına. Biz de... Hoştur. Ne? Eyleş. Eyleş. Eyb yok. Otur. İt hele birden tünden çıktı. Eyleş. Sözümü kirdim. Eyb yoktur. Ne olar? Sen ki bizim canımızı bu eziyetten kurtardın. Bir intürüs benim boynumda. İntürüs? Bakarız şimdi bundan sonra göre o bürokrat bizim evimizi tamir ettirecek ya yok. Ha görersen. Ha bakar göre. Allah vurup onu lap yukarılara yazarım. Yok yazmak lazım değil. Ben özür dilerim. Konağını vereceğim gel görersen. Ne konağını? Ecebdi. Düz deyibler.
Sen saydığını say, gör fələk nə sayır. Eldəniz sabah tezdən gedərsən Jekaya eşitdin. Mütləq. Siz niyə oturmursunuz? Oturun. Yoldan gəlmişsiniz. Bu saat sizin üçün hər şey hazırlayarıq. Qızlar, mənə kömək eləyin. Əziz qonaqlarımız gəlib. Tez, tez. Narahat olmayın. Elə bilin ki, öz evinizdəsiz. İçin. Vay. Yatsaydım yuxuma da girməzdi ki. Belə bir xoşbəxtlik bizə nəsib olacaq. İçin. Canım, düz üç ildir. Üç ildir gedib gəlirəm təmir eləmir də. 11 dənə ərzi yazmışam. 11 dənə. Hadi bəs sizlər şaşardıydı. Şaşa, kızım buraya görüm. 11 dənə ərzi yazmışam. Benzin almır. Haçan da gedirəm, ay balam, evimi təmir elə. Elə deyir ki, fondumuz yoxdur. Mən bilirəm hansı fonddan danışır. Valla, gitsik. Siz heç narahat olmayın, özümüz də təmir eləyərik. Mənim gələcək qaynatam Jek rəisi işləyir. Aa, nə yaxşı. Sənə təbrik edirəm. Amma bilirsən, oğlum, burada bir prinsip məsələsi var. Düzdür. Nə olub orada? Çəkilin, çəkilin, görün. Çəkilin. Nə yığışmısınız? Ağlı... Qorxma, kızım, qorxma. Salam Mələkim, yoldaş Rəsəli, xoş gəlmirsən, xoş günün olsun. Xoş gəlmirsən, buyur. Ged arvaq, ged sən ged. Olsun. Qorxma qızım, Əmiddir. Sürücü kimdir? Sürücü bir de babudur, özü de ikinci klas. Sənədləriniz? Sənədlərim. Qızlar, bura gəlin. Gelin, gelin mamanın yanına. Ay, sol gelin. Mustafa. Talonda. Ne olur, ver. Vay Mustafa, vay Mustafa. Yoldaş kapitan, vallahi günah mende olmadı, inanırsınız. İt beni çaştırdı ona göre. Aa, ne iç çaştırdı, ha? Ne iç çaştırdı? Yoldaş kapitan. Ha? Maşında on koyun var, neyin? Hoş gelmişsin, hoş gelmişsin. Koyunları apar, tedarik etme, tekesine tez ol. Oldu yoldaş kapitan. Zahedit paşasını. Paho, tezik, hoş gelmişsin, tezik, canay tezik. Yoldaş kapitan, yoldaş nasıl bir buna bak tezikti. Gör ne yakışıklı, ne güzel. Bu ne lan? Mustafa'nın burada hiç bir taksir yoktu. İç yeriydi. Mustafa'da geldi. Bize de bir parçası heri deydi. İnan bana, Mustafa'nın burada hiçbir taksir yoktu. Ha, öyle bak. Konuşuydu de, tanışıklı. Yaşlı, acınaşlar. Tezik, güzel itti, yakışıklı. Ha, bu itin içer, bu işimizi görer. Gör ne yakışıklı, bir buna bak, tezik. Yakışı itti. Tezik de. Koymazlar. Operasiya plan üzrə gedir. Obyekt bu saat qayı postunu keçir. Görürsünüz? Buyur. Sakin, buyur, tüzük, buyur. Sakin. Ben olmamışım. Al. Siz de əziz yoldaş, təlimatı pozduğunuz üçün cərimə olunursunuz. Gələ. Ona görə ki, İtinizin xaltası yoxdur, cərimə. Nəyə yoxdur? Aşşeyci. Qonşu iti üçün mən cərimə verir, mənə geniş yolu. Naçalik, niyə qonşu? Gör, mənə qonşu iti üçün mən cərimə verir. Mənə verin. Belə də şey ola. O nə dedi mənə? Maşşen iti dedi mənə. Aha, gəldi. Alahar iti batmışsan, gəl də. Alahardasan, ha? Gəl, çıx da. Qoyunlar hani? Hani? Ada dinlən də. Ada danış da. Qoyunlar. Ha, qoyunlar hani? Adam məndən niyə soruşsan? Qoyun zad yoxdur. Nə? Ətdiyə getdi. Nə ətdi? Mələdi qoyunlar. Adam nə danışır, nə ətdi ya da? Apardı da qapda. Gör keflidir. Bu dəqiqə. Bir hoylə. Ha, vırıb. Yox. Ada ürəyimizi üzümə danır. Gez dönə təbrik elə. Əmi sənə bir beş. Necə? Antiqa plan cızmışdın, o da getdi. Nə plan, nə danışsa, hara getdi ada? Onu Mustafa'dan soruş. De görün Mustafa hardadır? Öz kefində. Mustafa. Hayıf. Hayıf o qoyunlardan. Batdıq yesinə. Gerçek, atirime köyüne
atası gelirsen, kazı göysey bala. Ay özü göysey, sözü göysey, özü göysey bala. Sarala, sarala, vay tirime köyüne. Ay sözü göyçey, ay tirime köyüne. Özü göyçey, sözü göyçey balam. Ay tirime köyüne, özü göyçey balam. Ah, oklu saldım mayaka, kaldı sarala, sarala. Zümrüt kızım! Ədilə xanım. Ay Ədilə xanım. Hə? Zümrüt görünmür. Bəlkə xəstədir. Hə, xəstədir. Dayısı qonaq aparmışdı. Xəstələnib qalıb orada. Bilmirəm nə edim mən. Orada niyə qalıb? Həkimə göstərin. Hə, gedirik də indi. Tanış bir həkim var. Görək o nə deyir. Hə, mütləq göstərin. Göstər. Sağ ol. Budur. Buyurun. Bu nədir? Qəbzdir. Sizin qoyunları təhvil verdim. Elə bilərsiz ki, özümə götürmüşəm. Əvvəla sözü var, çöt ver. Niyə mənim? Hə? Bizim yedimirsən. Bir də nə olub sənə? Sifətin niyə belə deyişib? Bir otur görüm oğlum, nə olub sənə? Mənim sifətim birdir, ancaq sizinki mincir. Ay, ay, utanmırsan. Adam heç qayınatası ilə belə danışar. Nə olub axı oğlum, bir başa sal da. Nəyi başa salım? Özünüz hər şeyi yaxşı bilirsiniz. Nəyi, nəyi bilirik? Onu bilirsiniz ki, Zümrüdü məndən gizlədib, xəlbəti toya hazırlaşırsınız. Onu deyirsən? Ay, ay, ay. Ada, sənin toyuğu hazırlaşıram da. Bəlkə başqasını sevirsən, hə? Bəlkə fikrin deyişir. Yo, bir biləy də, fikrin deyişib bəgə. Fikrim niyə dəyişir, qurban dayım? Belə işlə zarafat ola. Zümrüt neçə gündür yoxa çıxıb, dedim bəlkə... Yoxa çıxmaq nədir ay, bala? Bəs sən bilmirsən, bizim eldə adət var, ənənə var, bəy geri gəlini toya gedər, görməsin. Bağışlayın, qurban dayım. Hə, bağışlayın, əlləş, vuruş, toya hazırlaş kinən. Axırda bu da sənin çox sağ olun, sən bir dərdə bax kinən. Yekə oğlansan. Bu nədir, ha? Bu nədir giymirsən aynı və? Özümə bir əməlli kostüm çıxıra bilmirsən? Pulun yoxdur, mən öz kasa zayın pomşumla sənə köməkliyə eləyə bilərəm hələlik. Sonra verərsən də. Zəhmət çəkməyin, elə dünən mükafat almışam.
Zabir zavarin nəyəsdir? Almışam. Məndən deməkdir, özüm bil. Ha, bugün bizim Jekin lager üçün bir neçə dana qoyun gəlib. Bir üç dört daha da tapşırmışam sənin toyun üçün. Geri gedib getirəsən. Yenə aeroporta? Yox, aeroport niyə? Meşdağı yolunda dayanarsan, paşa səni orada gözləyəcək. Gətirərsən də, pulunu vermişəm, qorxma. Zəhmət çəkməyin, özüm belədim. Ha, nə olar, özüm belədim. Yar bizə qonaq, gələyəcək balam, bilmirəm. Canı canç, məndə heç bir təqsirlər yoxdur. El evdə oturmuşdun sakitcə. Uşaqlar televizora baxırlar, ailəlik. Kübra xanımdır ki, uşaqlar anısını deyəm də, hə, xurada tavaşaba pişirdi. Bilirsən, mədəm xəstədir, qutab yiyə bilmirəm. Dedim, ayarım, mənim üçün biraz tavaşaba pişir. Burada nə diyanmışdı burada, çıxanır? Yox, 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 sənin canın üçün yox. Burada divan vardı, bir də qaynatamış əkili, həm də lanç üçün. Yavaş, yavaş, yavaş. Vicdanım haqqı, sənin canın üçün, öz canım üçün, bilirsən, burada mənim heç bir təqsirim zadım yoxdur. İşdi, daha da onu da qonşu iti, tanış iti, öz itim, bilirsən, yaxşı, onu da təqsirim yoxdur. Tezik də, tezik, yaxşı iti, sən özü. Sən öyle, sən bir itin zibilinə düşünməliyik. Paşa, heyf ola toqdan. Sənin əlivən təqir, plaş vardı, özdə layıqıbı. Mən ölüm, 56 dördüncü rostum. Əla, şef gəldi, şef gəldi. Yoldaşlar, sizin alın. Xayiş edin, sen alın. Şahlardan bir zol. Oynan. Oynan. Yavaş, yavaş, yavaş. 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 Bəs Jekin bir maşın daşı 15 beş oksementi necə oldu? Qəbir sallığındır. Atonsu baş daşı vermişdiyim. Şafarım ney nədir mi? Yarım öldük de. Yaxşı adam, eşidirlər adam, ayıb sana. Gel, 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 düşündüm mən şunu da. Yeni. Yox, deyirəm yani bunu bir aformit eləyik. Abed atan oldu. Adam neyi aformit eləyirsin? Kimi işini hava işini, sen de hava işle de tek sensen beyam. Subotnik. Eşi, sen ne cancar adamsan? Kurban dayı, deyirəm bəlkə bizə biraz fəhlə qüvvəsi yollayasınız. Jekdən bir 3-4 nəfər. Yo, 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 heç bir fəhlə məhlə lazımdır. Qələt fələ, ne deyirəm ona qulaq az. Tut bunu. Özümüz işləməliyik. Öz qüvvəmizlə. Necə deyərlər, metodum narodni stroyka. Belə də lazımdır. Zəhmət olmasa qoy başıma bunu. Nə? Yoldaş Zeynalov, nahara uşaqları deyirəm araq alım, yoxsa portfel alım, hə? Piriri, piriri, piririf. Qurban dayı, piririf. Piririf də. Buyurun. Sən biz işə bax. Məni hələ belə ziblə salan olmamışdı. Bu hələ arasıdır. Qız valandan sonra gör başıma nə oyun açacaq. Əşi, günah özümüzdədir də. Sən yaxı çəst adama ilişirsən ki, axırda da bütün işlərimiz olur, kəlləmə yalnız. Ana, indi çəstin, ni çəstin? Yoxdur, var, zirək var, əzizə var, ha. Gezinə, başdan ayağa ziyan içindəyik. Qurban əmi. Öz canım üçün qurban əmi. Sən olmasan, ha, onun gözlərin də şərəm. Yenə başladı. Yaşarım. Ömründə bir adama çıxma vurmayıb. Danışıqı bilə də, biz baş kəsən zadıq bəyə. Sən ölə sən, bu təs müştərilərdən canımı qutarsaydım, dərdim olmazdı. Axır vaxtlar göz verirlər, bizə işıq vermirlər, ay kişilər. Ey fikirlərimlə. Qaldı, Mustafa'ya onun canı mənim əlimdədir. Özüm gedəcəyəm Gilavara, özüm. Hə? Sənə də mən iki gün vaxt verirəm. Onu bilginən, maşın, naxadı olmalıdır. Eşittim ara. Oldu, sardıq ha. Qurban əmi, bəs pul? Qapçası mən hansı pulla alacaqam? Sən öləsən bu simic oğlu, boğazı yığdı məni. Həmişə belə yox oldu da.
Salam. Aleyküm salam. Qurban kişinin evi hansıdır? Ha? Qurban kişinin evi? Neynirsən? Heç. Gerek ki o aşık garip dastanında da oğlan yatır yuxuda kızı görür aşık olur kız da oğlanı. Gerek ki böyle olur orada. İndi sen yatıp yuxuda kime aşık olmuşsan ha? Öyle ben de gelmişim onu ayırt eləməyə de. Qurban kişiyle? Ha. Hı, neynek? Elə mən özüm də bəzi məsələləri ayırt eləməliyəm. Ancaq indi evdə yoxdur. Gedək bir yerdə. İstəyirsən gedək bir yerdə ayırt eləyək. Hə? Nə deyirəm ki? Onda bir fırlat görüm. Başlayaq? Hə, bir də. Əla maşındır. Buyurun. Çox sağ ol. Bura bax, sən yaxşı olan oxşuyursan, ha? Haradan bildin? Mən adam sərrafıyam, baxan kimi bildim. Əyləş gedək, tez, tez. Tez ol görür. Ne oldu? Ay! Ne oldu görəsən? Bir dəqiqə. Əski var. Va, bu saat, bu saat, bu saat getir. Düzəldi. Düzəldi. Bəli. Ay sağ. Ama deyirəm, gərə bir də yoxlatdırasız. Nə sənətin sahibi sən? Geologum, tümündə işləyirəm. Qurban kişiyi təcili telegram vurub çağırtdırıb. Onun nəyisən? Güya kızıyla nişanlıyıq. Zümrüt nə? Atalarımız söylər. Bura bax, sənin adın Fərid deyil ki. Bəli, Fəriddir. Haradan bilirsiniz adımı? Hə, yaxşı əlimə düşmüsən. Nə olub ki? O olub ki, Zümrüt başqasını sevir. Mən özüm də başqasını sevirəm, nə olsun? Təəccüblüdür. Başqasını sevirsən, bəs onda ilki niyə göndərmirsən? Özün niyə basa-basa gəlmir? Hamısını atam eləyim. İndi özüm gəlmişəm qurban kişi ilə danışım, atamı da razı salsın ki, bu köhnə fikrindən əl çəksinlər. Elə bilirəm ki, qızın özünün də ürəyindən olar bu. Deməli, başqasını sevirsən. Bəli. Keçin, əyləş. Bura bax, bəlkə ayrı işin var. Yox, nə iş, keçin. Onda tez gedək. Getdik. Siz kimsiniz? Gəlmişik gəlinimizi aparmağa. Bəs qurban hanı? Qurban? Hə? Qurban toya hazırlaşır. Yox, qurbansız heç kim mümkün deyil. Bəy özü gəlib gəlini aparmağa, sən də başlamışsan ki, qurbansız olmaz. Dokument. Bu nə deyir? Pasporta var. Hə, varımızdır. Alın. Uy, Fəri. Gördüm. Yazıq Zümrüt, sənsiz əliyib laf çöpə dönüb. Xoş gəlmişsiniz, buyurun, buyurun. Sağ ol. Buyurun. Tez ol, tez ol. Bir də bəni keçsin və sağ ol. Hayır, yox, məsəl. Qurtarlıyım. Qayş edin. Ağzəm sən, səni girəmir. Dedim ki, yer yoxdur. Cəfərov sizə girəmir. Cəfərov, qurban olasan. Gəl, keç görün. Aray, badurlar. Sür, gəlsin. Allah qalanır. Həqə. Dedim ki, yer yoxdur. Yer yoxdur. Yer yoxdur, valla yoxdur, billa yoxdur. Gələn reislə, gələn reislə uçarsınız. Aladi! Gələ! Qaydanda qalqoq qararsan qaynanam üçün, deyirlər, deyiz ki, bir də var. Koç, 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 koç. Koç.
Kaç, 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 kaç. He, kaç, kaç. Yoldaşlar, saklayın onları. Ana bunlar neyler ha? Sen görmüyorsun ki gelir lan. Ara kör özün sen ki bu boyda yol sana azdır eli. Ay yastı var. Ay çek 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 geri. Yol açık idi. Ben de yolun sağıyla gelirdim. Öyle bir birden bile göğden düştü. Mani olmayın. Yollar tayar açı. Senetlerinizi verin görün. Sen de provam ver. Benim provam yoktu. Yoktu. Ha, onda bir ho ele görüm. Ben niye ho elimi? Onu yoklayayım. Yoldaş siz. Ben niye yoklayayım? Onu yoklayın. Damayı dedim azat da onun için. Damayı dedim azat da değil mi ya? Onu bundan soruşun. Ha, hadi sen de çare gedirsiz. Ben? Ha, siz. Hiç bilmirem ne dediğim size. Kalgot kalmak istiyordum. Ne? Diyelim kalgot kalmak istiyordum. İbadullah'ın kaynası için. Onda gerek bir tane o tarafta düşerdin yere. Teze onu vermekin yanında. Yo, İbadullah dedi ki deski mürde değil. Yolda seyşan, ben 5 yıldaki maşınsıyla birinci de teyyareyle takmışıram. Yani öz maşınım olsaydı cehennem, ben diyarıydı. Bak şimdi ben ne diyeyim? Serjant Selim abi. Etevo, etevo baranı. İdarenin koyunlarıdır. Biletleri var. He, özlü grupa bu. Demeli bu koyunlar sizindir. He. Senedler nece var? Ha, 5 nece? Zahmet olmasa gösterin görüm. Senesi şey olmaz ki. Ver bakın. Buyur. Ben balkonda dayanmıştım. Bir de gördüm göğden yeke bir şey. Cürcürüm bas tarap değdi yere. Baktım. Dedim belki konuşumdu. Vıran diye mal her zaman. Belki o yıkılıp ölüp sen sensin. Geldim gördüm yok başka şeydi. Bes neydi? Neydi? Teyare et de. Cürcürüm bas geldi yere. Falsiydi bu benim azizim. Yok, ne var şimdi? Bir dakika burası sen zahmet çek, bir balacak. Yok, sen burası zahmet çek. Buyur. Yok, hakik. Buyur, buyur. Arkayın ol, gidey orada her şeyi ayırt edeyenler. Gel yürü. Gel. Hey, yara bura ne geçiyor? Görəsən əzlən olmayıb ki. Vətəndaş tez gəlin. Salam əleyküm. Yalla. Oturun. Oturun. Sür gedək. Hara? Cəhənnəmə. Nənəcə bir ara bax, görürsən Mustafa? Hanı hanı? Hadi hadi. Ay Mustafa, vay Mustafa. Mustafa. Təbrik eləyirəm. Zümrüdün adaxlısı ilə tanış ol. Zümrüdün? Keçmiş adaxlısı. Aldın da əlimdən. Xoşbəxt olun. Çox sağ olun. Yaxşı yox. Oturun gedək. Yolçu yolda gərək. Kömək elə, itələ. Başüstə. Ha! Gittik!